Salam aleykum. Baxın sizə nə göstərirəm. Bu gördüyümüz sumaqdır. Yediyimiz. Bu ağacdan yığılmış formasıdır. Hələ tam təmizlənməyib ki. Bu təmizlənmiş formasıdır. Bu quruyacaq, sonra döyüləcək. Görün nə qəşəngdir. Və sonda sumağın hazır forması. Necə isti olur? Çox gözəldir, çox. Rənginin gözəlliyinə baxın. Möhtəşəm. Çox bəyəndim, dadı da superdi. İbaxlı kəndində hazırlanır. Çox qəşəngdir. Baxın.